الرحمن الرحيم الحمد لله رب العالمين صلى الله على محمد وآله الطاهرين أعوذ بالله من الشيطان الرجيم هو الذي بعث في الأميين رسولا منهم يتلو عليهم آياته ويزكيهم ويعلمهم الكتاب والحكمة وإن كانوا من قبل لفي ضلال مبين. Cümə surəsinin 2-ci ayəsində yox. Allahu Teal buyurur ki, o Allah, o Allah ki, birinci ayədə 4 dana vəsfini izah elədi. O Allah məlikdir, yəni səltənət sahibidir. O Allah ki, quddusdur, eybisizdir, əzizdir, izzətlidir, yəni məğlub olmayandır. Həkimdir, yəni möhkəm iş görəndir və hikmət əsasında iş görəndir. Bu Allah insanlara Peyğəmbər göndərdi. Bəs məlumdir, Peyğəmbərliğin bulağı bu 4 sifətdir. Allah niyə Peyğəmbərlik göndərdi? Çünki o 4 sifətə malikdir. Çün həkimdir, çün əzizdir, çün quddusdir, çün məlikdir. Bu peyğəmbəri ki Allah göndərdi, buyurur ki, fil ummiyin. Savad bilməyənlərin içində göndərdi. Ummi, o kəsə deyərlər ki, yazmaq başarmır. Onların içində. Bilirsiniz ki, peyğəmbərin dövründə, bəsətin əvvəlində yazmaq, bilmağı çox az adam bilirdi. Savad çox məhdud barmağla sayılan idi yazmaq. Amma İslam dini o təşviqi ilə, tövsiyəsi ilə, elmə dəvəti ilə bir vaxta yetişdi. Allah-u Teala Bəqərə surəsində buyurur ki, əgər siz mühim bir sənədlər alıb verirsiniz, ev alırsınız, ev satırsınız, bir nəfər yazsın. Yəni, o qədər yazan çoxaldı ki, daha Allah-u Teala buyurur, sənədlərinizdə tənzim eləyin, adam yazsın, fəqət dilazi, mən bu evi aldım, sən bu evi satdın, eləməyin, sənəd də düzəldin, yazın, bir nəfərə verin, yazsın. Məlum idi, yazma məsələsi bir növ, İnqilab baş vermişdi, bir növ, böyük bir çevriş baş vermişdi ki, daha Allah-u Teal bilənci bir istək də müsəlmanlardan vardı ki, ixtilaf yaranmasın bir-birizdə, sabah ticarətdə bilirsiniz ki, bəzən pul insanı alladar. Görsən, indi ticarət eləyib, sabah mümkün də imtina eləyə, mən almamışam, mən satmamışam, deyib, məktub eləyin, yazın. Bu yazın, onlara deyir yazın ki, ümmidilər. Bu Cümə surəsində buyurub, Peyğəmbəri kimlərin içindən mən çıxartdım? Onların içindən ki, bunlar savad yoxları idi. Pəs hünər bu deyək ki, savadların içində gələrsən, təlim verəsən, gələsən, din deyəsən. O iki savadsızların içində, o iki yazı başarmırdılar onların içində bir həddə dəyişəsən ki, deyəsən, ticarət sənədləri üzdə yazın. Buyurub ki, ummilərin içində özlərindən birini iki mənası var. Bir bu iki, bu Peyğəmbər özü də savad öyrəşməmişdi, yazma öyrəşməmişdi. Bu qaldırıldı, öz
mənəvi kəmali ilə, öz mənəvi dirçəlişi ilə qaldırıldı oldu Rəsulullah. Bu özü də Quran buyurur, Ən-nəbiyyur Rəsulul ummi. Onların içindən idi. Yəni, Peyğəmbər özü də bir yerdə yazma öyrəşməmişdi. Onların içindən biz Peyğəmbəri çıxartdıq, bunlara bu işi görürsün. Bir mənası budur. Bir də minhum, yəni bu insan cinsindəndir, onlardan idi. Yəni, insanların dərdin bilən idi, insanların ehtiyacın bilən idi. Belə dərdi ki, mələk olsun, fərişdə olsun, gəlsin insanlara peyğəmbərlik eləsin. Belə dərdi ki, bir ayrı cinsidən olsun. Bəzən görürsən, bir şəxs idi, bir şəhərə merdi, bir rayona hakimdi. Heç xəbəri yoxdur, kasıb kimdir, var, kasıb su tapanmır, çörək tapanmır, kasıb bir xorayının bir vədəsini yiyir, ikinci vədəsini yemir. Bəzən bir cür görürsən, xəbəri yoxdur, niyə özü bir okuyan pulda, okuyan bir vəziyyətdə yaşayır? Deyir, yox, bu o cür deyil, menhom, onların özündəndir. Özünün ehtiyaclarını biləndir, özünün çətinliklarını biləndir və s. Bir ayədə bundan da incə buyurur. Bir ayədə əslən buyurur ki, min ənfusikum, bu peyğəmbəri ki, sizə biz göndərmişik, Tövbə surəsinin 128-ci ayəsindədir. Buyurur, rəsulə min ənfusikum, sizin öz canınızdandır. Yəni, siz ruhuz bədəninizə necə əlaqəsi var? Bu peyğəmbər də sizin canınıza bir bələm əlaqəsi vardır. Peyğəmbər sizin öz canınızdandır, sizə ey bələm yaxındır. Və bəzi ayələrdə buyurur, əzizun əleyhimə ənittum. Bu peyğəmbər sizə o qədər yaxındır ki, sizin əziyyətiniz ona ağırdır. Sizin zəhmətiniz ona zəhmətdir. Yəni, siz xəstələnəndə o da nigərandır, narahatdır. Vilayətin bir mənası budur. Və bizim imamlarımızdan beləncə cümlələr var. Əshabına buyurur ki, siz xəstələnəndə bizdən nigəran olduq, narahat olduq. Çünki biz sizin canınızıq. Əsulən min ənfusikum, sizin öz canınızdan. Bu nəhayəti bu peyğəmbərin insanlara yaxın olmağını bu ayələri izah edir. Buyurur, o Allah bu ummilərin içində, yəni savad bacarmayanların içində bir rəsuli özlərindən, hətta Tövbə surəsinin əsasında öz canlarından yaxın da bir rəsuli onlara göndərdi. Bu rəsul düzdü ummilərin içindən çıxıbdı, vəli ummilər üçün fəqət gəlməyibdi. Yəni, bu nüqtəni xatırlatmalıyam ki, bu ayənin mənası bu da ki, Peyğəmbər fəqət gəlibdi, ummiləri, savad görməyənləri onlara hidayət eləsin. Onların içindən Peyğəmbər çıxıbdı. Allah-u Teala'nın bu məsuliyyəti ki, bu Peyğəmbərə veribdi, ayələr əsasında kull aləm üçündür. Səbə surəsində 28-ci ayəsində buyurur və mə ərsəlnəkə illə kafətən linnas. Biz səni bütün insanlara göndərmişik. Ya bir ayədə buyurur ki, qul əyyühən nas, Peyğəmbər onlara belədir. Enni Rəsulullah iləykum cəmiyyən. Biz, mən Allahın rəsuliyəm hamız üçün. Ya bir ayədə var, mahiyyə illə zikra lilbəşər. Bu Qur'an tamam bəşər üçün, bütün insanlar üçün xatırladandır. İnsanlar üçün zikr idi. Ya bəzi ayələr, ya əyyühən nas başlanır. Bunlar göstərir ki, Peyğəmbərin risaləti hamı üçündür. O məktubları ki, tarixdə Peyğəmbər o zəmanənin şahlarına yazdı, onları İslam'a dəvət elədi. Bunlar da nişanədir ki, İslam dini hamıya gəlibdir. Pəs ummilərin içindən çıxıb, amma ummilər üçün fəqət deyil, tamam insanlar üçündür və risaləti aləm üçündür. Buyurur ki, bu Peyğəmbər nə iş görməlidir? Peyğəmbərin burada işlərini də izah eləyir. Buyurur, əvvələn, yətlu əleyhim ayatı. Allahın ayələrini onlara oxumalıdır. Təlavət eləməlidir, Quran-ı ki, nazil eləyidir, Peyğəmbər cəmaata onları oxumalıdır. Təlavətdə o oxumağa deyərlər ki, hörsələ ilə oxuna, yəni fikirləşmə ilə oxuna. Bir budur ki, insan bir Quranı oxuya
tələsi formada buna təlavət deməzlər. Təlavət yəni ayələrində fikirləşməkla, ayələrində dayanıb düşünməkla oxumağa deyirlər təlavət. Deyir Peyğəmbər Əkrəm beləncə ayələri təlavət edirdi cəmaata. Hətta bir ayədə vardı ki, təkcə Peyğəmbərin öhdəsini ayələrə nisbət təlavət deyildi. Burur, لِتُبَيِّنَ لِلنَّاسِ مَا نُزِّلَ O iki nazil olunubdur, cəmaata onları izah deliyəsən. Yəni, ilk Qur'anı təfsir eləyən Peyğəmbər idi. Çün Allah-u Teala bu məsuliyyəti öz Peyğəmbərin üzərində qoymuşdu. Bu bir. Və yüzəkkihim, onları paçlaşdırasan. İnsan iki cür napaç olar. Bəzən insanın napaçlığı qeydir bədəninə. Məsələn, əlinə qan dəyibdi, nəcis dəyibdi, o fiqh nəcisləri, şəriətdə olan nəcislər ki, bədənə aid nəcislərdir, şəriət hökmüdür. Ki, bunu suyla yuvarlar, bunu torpaqla yuvarlar, paç eləyərlər. Su nəcisi aradan aparar. Bu biləncə nəcislər fiqh və şəriət nəcisləridir. Bir nəcasət də var, insanın qəlbinə aiddir. Quran buyurur, innəməl müşrikun nəcəsun. Şirk əhli nəcisdirlər. Şirk özü bir daha nəcasətdir. Və bu suyla aradan getməz. Ya Quran buyurur ki, qumar, faiz nəcist, ritsun min əməli şeytan. Maidə surəsində buyurur ki, qumar, şərab və bəzi ailərdə buyurur faiz, bunlar nəcistdirlər. Bu nəcasəti ki, bunlarda vardır, əlbəttə şərabda fiqhi nəcasət də var, şərabda bədənə aid nəcasət də var, şəriət hökmü də var. Amma qumardır, faizdir, şirkdir. Bunlar ruh aid nəcisdir, mənəvi nəcasətlərdir. Peyğəmbər gəlib ilk insanın qəlbini nəcasətlərdən paç eləsin. Ondan sonra vaxtı qəlbini nəcasətlərdən paç eləyir, sonra izah eləsin, bunlarda bədəni nəcis eləyər, bunlarda suyla yuyun. Əvvəl deyir, imanla yuyun, əvvəl deyir, insanlar özlərini, nəfsilərini kontrol eləməqla o nəcasəti, şirk nəcasəti öz qəlblərindən yusunlar. Bilirsiniz ki, şirk nəcasəti hələm-hələm insanın qəlbindən getməz. Çün bir rəsmi şirki var, o şirki cəli adlanar. Yəni, aydın və aşkar şirk, butpərəstdir. Bu, müsəlmanlarda olmaz. Amma Quran buyurur ki, və ma yu'minu əksəruhum illə və hum müşrikun. Yusuf surəsində buyurur, əksər möminlərdə şirk də vardır. Bu şirk o butpərəstlik şirki deyil. Bu şirk insanı şəriətdə kafir eləməz. Bu şirk insanı şəriətə aid müşrik saymaz. Amma əxlaqi cəhətdən, mənəvi cəhətdən insan şirk xəfi, yəni xalis Allah üçün iş görməyən, yəni riyakar, Yəni, insan başqası üçün dünyada yaşayan, nə Allah üçün. Bu, gizli şirkidir. Bu, gizli şirk hələm-hələm qəlbidən getməz. İnsan görürsən, içərisində puldir, amalı. Quran buyurur, Ərəəytə mən ittəxəzə iləhəhu həva. Peyğəmbər görmədin o kəsi ki, həva və həvəsini özünün məbudi, ona pərəstiş eləyir, qərar veribdir həva və həvəsinə. Yəni, insan bəzən
içərisində nəfsi olar məbudi və bunlar şirkidir, mənəvi şirkidir, bunlar butpərəslik deyil, bunlar gizli daxildə insanın çirkləridir və nəcasətləridir, mənəvi nəcislərdir. Yüzəkkihim, yəni bunları paç eləyər. Peyğəmbərin ikinci və öhdəçiliği budur ki, insanları bu mənəvi çirklərdən, bu mənəvi şirkidən, mənəvi bu nəcasətdən paç eləsin. Yüzəkkihim. Və bu, böyük bir öhdəçilikdir. İnsanların qəlbini sağlam qəlbə çevirə, qəlbin səlim. Və yuəllimuhumul kitabə vəl hikmə. Üçüncü vəzifə Cümə surəsində buyurur, Peyğəmbərin vəzifəsi budur ki, təlim versin. Həm kitabı təlim versin, həm hikməti təlim versin. Kitabı təlim vermək bir mənası budur ki, Qur'anı təlim versin. Bir mənası budur. Bir mənası da çün buna oxşar cümlə başqa peyğəmbərlərə də aid gəlibdir. Kitab Qur'an mənasında olmaz. Peyğəmbərlərin öhdəçiliklərindən biri kitabı təlim verməkdir. Təkcə olmaz Qur'an. Yəni qanunları. Allahın gətirdiyi qanunları izah eləməlidir peyğəmbər. Namaz belə qılarlar, oruç belə tutarlar, belə alver eləyərlər, belə nikah eləyərlər, beləncı qanunlar vardır. Bu şəriət və fiqh qanunlarını İnsan Allah ilə əlaqədə nə qanunları var, başqası ilə əlaqədə nə qanunları var, başqası həyat yoldaşı olsa nə qanunu var, oğladı olsa nə qanunu var, ata-anası olsa, qonşusu olsa bu qanunları izah eləmək. Haman ki, Quran ifadəsində vurur, kotibə əleykum, kotibə əleykum, sizə yazılıb oruc, sizə yazılıb qisas, sizə yazılıb döyüş, kotibə əleykum ol qital, bu yazılıb, yəni qanun olaraq, bu kitab, yəni yazılar, yəni qanunlar. Yəni, Peyğəmbərin bir vəzifəsi də budur ki, qanunları onlara izah eləsin. Vəl-hikmə. Hikmətin bir mənası budur ki, bu qanunların sirrini də izah eləsin. Ki, kim soruşur, onları tədricən hikmətinə doldursun qəlbini. Amma hikmətin bir ayrı mənası da vardır. Bilirsiniz ki, bir sıra düşüncələr insanda, insanın həyatına İşıq verər. Bəzi məsələləri insan düşünsə, ayrı cür yaşayar. İnsan düşünər ki, aləmdə Allah var və nizarət eləyir. Və Allah var və həkimdir. Allah var və quddusdir. Bu Allahı bu əsma-i husnası ilə dərk eləyə. Həyatında çoxlu dəyişilmələr yaranar. Bilər ki, aləm öz başına da hikmət var hər aləmin. Allah xilqət eləyib öz başına yaratmayıbdır. Bu bir düşüncə. Allah şinaslıq özü hikmətdir. İnsan şinaslıq özü hikmətdir. Cahan şinaslıq özü hikmətdir. İnsan bunları tanımaqla göz açılar. Yaşamaqda nurla yaşayar. Bir sıra insanlar var, Quran buyurur ki, həyatlarında nur yoxdur. Elə qaranlıq yaşayırlar. Ona görə nəfsləri ilə yaşayırlar. Ona görə bilməzlər nə cür yaşasınlar. Bir sıra insanlar var, yox. Həyatlarında nurla yaşayırlar. Ona görə addımlarında da Allahı nəzərdə alırlar. Addımlarında da axirəti nəzərdə alırlar. Addımlarında öz kəmallarını, dirçəlişlərini nəzərdə alırlar. Niyə nəzərdə alırlar? Çün hikmət öyrəşiblər. Çün aləmi də tanıyıblar. İnsanı da tanıyıblar, Allahı da tanıyıblar və Allahla, insanla aləmin əlaqəsini də tanıyıblar. Vaxtı insan bu tanışlıqlara düşdü, vaxtı insan beləncə bir məlumatlar əldə elədi, onlar həkim. Vaxtı hikmət sahib oldu, rahat kitabınla da yaşaya bilər, rahat özünü paç deləyə bilər. Ona görə müqəddimi təskiyə, bu iki insan özünü təskiyə nə cür eləyə bilər, nə cür insan özünü paç eləyə bilər, müqəddiməsi təlimdir. Ona görə bəzi ayələrdə Allah-u Teala müqəddimi ilə başlayıb, deyib, əvvəl təlim, sonra təskiyə. Bu ayədə buna görə təskiyə əvvəl gəlib ki, tüm təskiyə əsasdır. Düzdür, sonra əmələ gələr. Əvvəl təlimdir, sonra insan təskiyə. Əvvəl gərək bilə insan həlal nədir, haram nədir, bilə Allah var, ahirət var, insanın nə qədə dirçəlir. Bunları biləndən sonra
paçlaşar, təzkiyə eləyər özünü. Məşğul olar nəfsi ilə mübarizəyə. Müqəddimə təlimdir, lakin əsas təzkiyədir. Əsas budur ki, insan insan ola. Və lakin bunun müqəddiməsi bəzi bilmələrdir ki, onlar bir yazı yuallimuhumul kitabdır, bir yazı yuallimuhumul hikmədir. Assalamu aleykum və rəhmətullah və bərəkatuhu.